İndi Xəzərdə başqa bir mövzu da çox vacibdir. Ekoloji fəlakətə yol verilməməlidir. Dövlət Neft Şirkəti Xəzər Dəniz Gəmiçiliyi əlindən gələni edir ki, bu baş verməsin. Öz əlindən gəlməyənlər varsa, onları da başqa əlindən gələnlərə müraciət eləməyə çalışır. Tarix belə yanğınların fəsadlarını çox görüb. Meksika körfəzində, Özbekistanda söndürülməsi olduqca uzun çəkən yanğınlar olub. Bu yanğını mümkün qədər tez bir səliqə ilə söndürmək hələ ki mümkün deyil. Bəs bugün Xəzərdə vəziyyət necədir və təbii fəlakətin ekoloji fəlakətə keçməsi nə qədər realdır? Nadir Cahangirov, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Xəzər Kompleks Ekoloji Monitoring İdarəsinin rəisi və həmin nazirliyin Ətraf Mühiti Mühafizəsi Departamentində şöbə rəisi Mirsalam Qəmbərovla söhbət edirik. Axşamınız xeyir. Axşamınız xeyir. Axşamınız xeyir. Mirsalam müəllim, hansı məlumatlarımız var bu saata dək Xəzərin fəlakət dırnaqarası negativ də olsa perspektivi ilə bağlı? Mirsalam müəllim, qeyd edin ki, hadisə baş verən platforma, yəni dərin dəniz stasionar özülü, xoşbəxtlikdən köhnə neft quyuları bazasında işləyir. Yəni burada mövcud olan quyular bir neçə il bundan qabaq istismar olunub və fontan quyuları deyil. Mövcud olan 21 ədəd neft quyusu qazlift üsulu ilə işlədiyindən buna texnoloji reqlament əsasında, yəni quyu mənbələrində, yataqda quyu mənbələrində təzyiq yaradılması üçün, neftin çıxarılması üçün demək bura təzyiq yaradılmalıdır ki, hansı ki bunun qarşısı alınıbdır hadisə baş verən zaman. Yəni bugün həmin 21 quyudan neftin axması, sızması ehtimalı yoxdur. Digər 7 quyuda isə bu quyular qaz və qaz kondensat quyularıdır ki, buradan qazın çıxması nəticəsində demək bilirsiniz ki, güclü yanğın baş vermiş və bugün də davam etməkdədir. Və biz hesab edirik, bir ekoloq olaraq hesab edirik ki, qazın yanması ətraf mühitə, belə deyək ki, atılan zərərli maddələrin daha az təsirə, az zərərli maddələr çevrilməsi ilə nəticələnir. Bu da bugün ekoloji fəsadın yaranmaması ilə nəticələnir. Bundan sonra, yəni bu quyularda baş vermiş yanğının söndürülməsindən sonra belə deyək ki, ekoloji fəsadların aradan qaldırılması üçün əsas məsələlər ortaya çıxacaq. Nə mənada? Yəni yanğın qurtardıqdan sonra demək quyuların o belə deyək aralıq məsafəsində olan neft sızmaları, kondensat sızmaları dəniz mühitinə, su mühitinə, açıq dənizinə axıdıla bilər. Və bundan sonra həmin demək, neft məhsulunun idarə olunması, dənizə axıdılan neftin tezliklə onun yığılması və bu istiqamətdə nəzərdə tutulan o tədbirlər planına uyğunla həyata keçirilməsi, hansı ki bugün neft şirkəti, BP şirkəti və digər əlaqədar qurumlar tərəfindən biz koordinasiya olunmuş sistemlə işləyirik və bunlar əgər həyata keçirilərsə, inşallah hesab edirəm ki, bu, belə deyək, qəzanın Xəzər dənizində böyük təsiri olmayacaq. Niyə görə mən buna belə əsaslandırıram? Birinci, demək bizim məlumatımıza görə, yəni verilən koordinasiya olunmuş məlumatlar bazasında göstərilir ki, platforma yerləşən ərazi bir kompleks şəklində, yəni müvafiq gəmilərlə, bom çəpərləri ilə təhsis olmuş gəmilərlə əhatə olunacaq. Burada yedək gəmisi, tanker və digər texniki avadanlıqlar quraşdırılacaq və bu quraşdırma prosesində o İki qat çəpərin çərçivəsi daxilində axıdılan neftin sorulması təmin olunacaq. Sonra bizim üçün yenilik olan, yəni bugün SOCAR-ın belə deyək də bu hadisələrlə bağlı keçmişdən olan bu tarixlə, sonra bu sahədə hansı daha yenilikləri tətbiq etməklə, həyata keçirməklə belə biz məlumat almışıq ki, burada son mərhələdə o reagentlərin vurulması təmin olunacaqdır ki, həmin reagentlər vasitəsilə demək ki, neftin tam neytrallaşması həyata keçiriləcək. Yəni bu bizim bugünkü günə qədər olan mövcud və gələcəkdə həyata keçirilməyimiz tədbirlər planının əsas çərçivəsidir. Daxili sularda, belə deyək, yeraltı dənizin dibində daxili sularda axın xətlərinin kəmiyyət keyfiyyət göstəriciləri, burada axınların sürəti və digər belə deyək, hidroloji vəziyyətin öyrənilməsi üçün Hidrometeorologiya Departamentinin mütəxəssisləri cəlb olunub. Ətraf mühit üzrə Milli Monitoring Departamenti, bizim, mənim təmsil etdiyim Ətraf mühit mühafizəsi departamentinin bu sahədə təcrübəli mütəxəssisləri iştirak edirlər və biz gündəlik olaraq qabaqcadan tərtib olunmuş tədbirlər planına uyğun olaraq müəyyən məlumatları təhlil edirik, analizlər aparırıq və bu analizin nəticələri Dövlət Komissiyasının üzvü olan, demək, Ekologiya və Təbii Sərvətlər Nazirinə məlumat verilir. Orada artıq müayinə aparılır və siz yəqin ki, artıq ilki müayinənin nəticələri barədə bizə nəsə deyə bilərsiniz.
Müşavir Bey'im, ilkin bu monitoringler geçirilmiştir. Hadisen en ala kadar. Ve bu monitoringler geçirilende su, hava, atmosfer numunaları götürülmüştür. Ve hemen numunalar üzerinde tahliller aparılmıştır. Ve aparılmış tahlillerin neticesinden belli oldu ki suda bir çirklenme yoktur. Yani suda neft mahsulları çirklenmesi yoktur. İndi neçə dəfə müayinə olunmalıdır su? Çünki axı bu bir dəfə müayinə ilə bitmir. Ola bilər ki, dəyişikliklər var. İlkin monitoringlər keçirilib. Ardıcılıq necə olacaq? Mütəmadi keçiriləcək. Ən azından həftədə 2 dəfə, 3 dəfə, 2 gündən bir, 3 gündən bir keçiriləcək. Və o müayinələrin nəticələri müqayisə olunacaq. Görə bu çirklənmə azalır ya... Yəni, sıfır variantdadır, ya bu fərq verir. O hesabına məlumatlar veriləcək və yəqin o məlumatlar əsasında müəyyən tədbirlər görüləcək. Belə fikirlər də var ki, axı yanır bu. Yanırsa necə olur ki, zam verilir? Nəzərə alsaq ki, həmin özüldə temperatur şiddəti çox yüksəkdir. Yəni, bu günləri təmasda olan, yanan bütün karbohidrogen demək olar ki, tam yanır və bu da... Bunu deməyə əsas verir ki, o ancaq atmosfer havasına müəyyən qədər, belə deyək də, az zərərli təsirlərə malik zərərli maddələr atılır. Əgər neft məhsulu, belə deyək, və yaxud da ki, yanan qaz yanmadan atmosferə atılsaydı, neft məhsulları dənizə sızsaydı, bu artıq doğrudan da böyük bir ekoloji fəsadlara yol açmış olardı. Platformanı müşahidə edən, müayinə edən mütəxəssislərin içərisində əcnəbiləri də gördük. Onlar Amerika Birləşmiş Ştatlarından gəliblər və bulla yatağında baş verən hadisənin aradan qaldırılması istiqamətində kifayət qədər faydalı iş görüblər. Və indi həmin profesionallar burada da öz təkliflərini verirlər və müəyyən mənada işin gedişində müsbət təsir göstərməyə çalışırlar. Sizdə hansısa bir məlumat varmı ki, onların gətirdiyi yeniliklər, hər hansı bir təklif elədiyi təşəbbüslər barədə? Mənim şəxsi məlumatıma görə, mən qeyd etdiyim kimi, yəni bundan sonra, inşallah, yanğının söndürülməsindən sonra, hansı ki, o çəpərlərin təmin olunması və mümkün dənizə axıdılan neftin sorulmasından sonra, bugün belə deyək də, hələ ekspertiziya təqdim olunmayan, ancaq bu haqda mən az məlumat əldə eləmişəm, müəyyən reagentlər mövcuddur. Bu reagentlərin demək, sorulma prosesindən sonra dənizin səthində qalan neft təbəqəsinin tam zərərsizləşdirilməsi üçün həmin reagentlərdən istifadə olunması nəzərdə tutulur. Bu reagentin üstünlüyü ondan ibarətdir ki, burada kimyəvi reaksiyadan başqa həmin o reagent demək olar ki, neft məhsulunu tam neytrallaşdırır. Yəni, bunun kimyəvi xüsusiyyətləri, bunun tərkibi, daha doğrusu mən dediyim məqamlara toxunmağa imkan verir və hesab edirəm ki, bəli, bugün beynəlxalq təcrübəyə malik o mütəxəssislərin bugün orada iştirak etməsi, yəni bugün baş vermiş qəzanın tam, belə deyək, aradan qaldırılması üçün, ətraf mühitə, belə deyək, təhsilli ziyana yol vermək üçün bütün o məqamlardan, bütün o fürsətlərdən istifadə olunur. Məhz ona görə də həmin mütəxəssislər ora cəlb olunur və biz irəliyə doğru atılan, ümumiyyətlə, yeniliklərin həmişə biz dəstəklənmişik və çalışacaq ki, bunlardan maksimum istifadə olunsun ki, ətraf mühit Xəzər dənizi belə çirklənməyə məruz qalmaq. Xəzər dənizinin, bilirsiniz, su elədir ki, bunun sərhədi yoxdur, qonşu dövlətlər mövcuddur. Yəni, biz elə çalışmalıyıq, işimizi elə qurmalıyıq ki, maksimum imkanlardan istifadə edək və bu çirklənmənin qarşısını alaq. Aydındır. İndi daha bir sual vermək istəyirəm. İndi bundan sonra nə olacaq? Bundan sonra, yəni yanğının söndürülməsindən sonra bizim ikinci belə deyək də problemimiz başlaya bilər. Yəni, yanğın sönəndən sonra, indi bunun istiqamətdə artıq mütəxəssislər işləyirlər. Yəni, bugün mövcud olan yanan quyuların ola bilsin ki, konservatorası baş versin, onlara müdaxilə olunsun. Bir neçə variantlar var, o quyulara çiləmə metodu ilə suların vırılması, ümumiyyətlə, yanmanın qarşısı alınandan sonra axıdılan neftin maksimum az miqdarda, belə deyək, su səhətinə axıdılması nail olmaqdır. Yəni, bax, bugün görülən tədbirlər, niyə görə bugün yananqa söndürülmür? Ona görə söndürülmür ki, bugün platformaya yaxınlaşıb, əmələ gələn istəyir qaz halında, istəyir maya halında, kondensat halında olan bu neft məhsullarının idarə olunması asanlaşsın.
müəyyən texnoloji variantlarla bu idarə olunsun, bunun qabağı alınsın, konservləşdirmə işi başa çatdırılsın və az miqdarda belə deyək, sızıntılar olarsa əgər, hansı ki bunun ehtimalları müəyyən qədər var və bunu da təmizləmək, idarə etmək, neytrallaşdırmaq asan olsun. Məhz bu baxımdan, bu texnoloji prosesi uyğun, bayaq qeyd etdiyim kimi o bu çəpərləmələr, sonra digər belə deyək, təmizləmə işləri nəzərdə tutulub. Yəni bu qabaqlayıcı bu tədbirlərdir. İndi sonrakı zaman bunu göstərəcək ki, biz nə qədər həmin o qeyd etdiyim qabaqlayıcı o tədbirlər, yanğının söndürülməsinə qədər hansı işlər həyata keçiriləcək, bu sonrakı ekoloji fəsadların bilavasitə azalmasına, onun belə deyək, təsirinin az olmasına gətirib çıxaracaq. Minnətdaram. Mirsalam Qəmbərov, deməli, Ekologiya və Təbii Sərvətlər Nazirliyi Ətraf Mühiti Mühafizəsi Departamentində şöbə rəisi Nadir Cahangirov, Ekologiya və Təbii Sərvətlər Nazirliyi Xəzər Kompleks Ekoloji Monitoring İdarəsinin rəisi. Ümumiyyətlə, insan doğrudan da çox böyükdür. Hətta dənizdən də böyükdür, Xəzərdən də böyükdür. Xəzər bizim vətəndaşlarımızı qorumadı, qoruya bilmədi, istəmədi. Amma biz insanlar öz soydaşlarımızın başına gələn bu fəlakəti, bəlanı unudub, Xəzəri qorumaq haqqında fikirləşirik. Bilirsiniz, neftçilər haqqında təsəvvürüm mənim formalaşıb, nə qədər qəribə olsa da uşaq vaxtı baxdığım Bəxtiyar filmi ilə. Və mən elə gəlib ki, neftçi həyatı doğrudan da çox şirindir. Bəxtiyarın sözü olmasın, şokolad kimi. Sizi bilmirəm, amma mən heç vaxt Bəxtiyar filminin qəhrəmanına bundan sonra Mahnı Bəxtiyarı kimi baxmayacağım. Neft həmişə şokolad kimi olmurmuş. Və təəssüf ki, acı, çox acı şokoladlar da olurmuş.